Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İlahul evveline vel ahirin. El melikul hakkal mubin. Vessalatu vesselam ala eşrefil enbiyayi vel murselin. Men ba'sahullahu rahmeten lil alemin. Ve hidayeten lil halqi ecmeyin. Aleyhi ve ala alihi tayyibin ve sahabetihil ekremin ve envarul huda ve mesabihud duca ve hşurna tahta livayi seyyidil murselin ve edhillel cennete ma'hum ecma'in. Amma ba'd, mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Amma sonra biz bugündən inşallah Allah'ın izniyle firqələr barədə, məzhəblər, təriqətlər barədə olan dərslərimizə başlayırıq. Və bu elm, bu mövzu çox mühim ki, hər kəsən, hər bir müsəlman İslam'a nisbət olunan və ya olunmayan, mövcud olan, qədimdə və ya müasir dönemde olan mezhepleri, tariqatları, firqeleri, onların reyini, eytiqadlarını, əqidelerini bilmesi mühimdir ve vacibdir. Ve bu sebepten ben böyle karara verdim ki, karara geldim ki, bəs bu barada ümumiyyətlə dərslər keçək ve firqeler barada olan məlumatımızı genişləndirə inşallah. Lakin firqələrin hansı etiqada etiqad etdiyinə keçməzdən əvvəl öncə şübhəsiz ki bir müqəddiməyə ehtiyac var və firqələr barədə olan elmin əhəmiyyəti, onun nə üçün öyrənilməsi və ya öyrənilməsinin nə faydasının olması barədə müəyyən məlumatlar, həmçinin ümmətin, İslam ümmətinin parçalanmasının səbəbləri və sairə barədə müəyyən məlumatlar əldə etmək zərurəti vardır. Bu səbəbdən bugünkü dərsimiz bir növ firqələr və məzhəblər və təriqətlər mövzusunda müqəddimə kimi keçiləcəkdir və ümumiyyətlə bilinməsi gərəkir ki, firqələr barədə olan elmi öyrənməkdə hədəf, məqsəd onlara hansısa təhqir və ya onları aşağılamaq və s. deyil, məhz onların rəyini bilib, onların hansı məsələdə azmasını öyrənmək, onların gətirdikləri dəlillərin Quran və sünnəyə nə dərəcədə uyğun olub olmamasını araşdırmaq və s.dir. Həmçinin firqələr barədə olan elmin öyrənilməsinin əhəmiyyəti bundan ibarətdir ki, bu elmin öyrənilməsi müsəlmanların qədimdə olan İzzət və kəramətinin və minnətinin bilinməsi, yada salınmasıdır. Onların bir rəydə olduğu zaman hansı fəzilətlərə, üstünlüklərə malik olduğunun xatırlanması və yada salınmasıdır. İkinci faydalardan firqələrin rəylərini öyrənmək və onların həmin rəylərə uymaqla hansı xəsarətlərə düşməsinin, təfriqələrə, bölünmələrə düşməsinin səbəblərini öyrənməkdir, bilməkdir. Üçüncü, İslam ümmətinin birliyə yönəlməsinin, istiqamətlənməsinin önəmini bilmək və təfriqəçilikdən, təfriqəçiliyin pislənməsi və ondan çəkinmək, ümməti çəkindirmək, həmçinin müsəlmanların birliyinin və
bir cemaat halında olmasına nail olmağı, yəni bu elm hədəfləmişdir. Yəni firqələrin firqələr barədə olan elmi, yəni hədəflərindən biri məhz təfriqəçilikdən uzaq olub müsəlmanların birliyinə nail olunmasına, yəni hədəfləməkdir. Buna doğru istiqamətlənməkdir. Hədəflərdən dördüncüsü, həmçinin bilinməsi, yəni firqələr barədə olan məlumatların öyrənilməsi, müsəlmanların arasında yayılan bəzi sapıq fikirlərin nəticəsində müsəlmanların hansı zəlil vəziyyətə düşməsinin bilinməsi və həmin izzətin ki, müsəlmanlar mövcud idi, müsəlmanların nəzdində İslamın ilk dönəmlərində o izzətin, o fəzilətin, o lütfün gedməsinin, itirilməsinin səbəblərindən biri məhz həmin sapıq fikirlərin İslam ümməti arasında yayılması və müsəlmanların bölünməsinin səbəbinə görə baş verməsinin bilinməsidir. Beşinci bu səbəblərdən, hədəflərdən, yəni İslam əqidəsinin səhih olan eytiqadının bilinməsi və o eytiqada müxalif olan rəylərin, fikirlərin, sapıq eytiqadların öyrənilməsi, bilinməsi və həmin sapıq fikirlərdən çəkindirilməsi və imtina edilməsi ki, bilinməlidir ki, həmin fikirlər xətalıdır, küfranidir və ya şirkə aparır və s. Yəni, İslama zidd olan yollara aparır və bunların bilinib bunlardan çəkinməyin və ya bunların təbliğ olunaraq ümmətə çatdırmağın və bu yolların xətalı olmasının bəyan olunmasıdır. Həmsinin hədəflərdən İslam tarixinin öyrənilməsi, İslamda olan təfriqəçilik, məzhəbçilik, firqələrin yaranması şübhəsiz ki, İslam tarixinin bir parçasıdır və bunun öyrənilməsi və bu yoldan, bu təfriqəçilik yolundan imtina edib sırat-ül müstəqim yoluna tabe olunması və həmin yol üzrə olmaqdan ibarətdir ki, yəni firqələr barədə olan elmin öyrənilməsi, diras edilməsinin də hədəflərindən biri budur. Firqələr barədə olan elmin hədəflərindən həmçinin firqatun naciyə, nicat tapan firqənin bilinməsi, həmçinin bu eytiqada müxalif olan sapıq əqidələrin bilinməsi, onların önə çəkilməsi, qeyd edilməsi ki, bax, ey ümmət, bəyan edilməsi ki, ey ümmət, bax, bu cür eytiqadlar sapıq eytiqadlardır, zəlalət eytiqadlarıdır və bu ümmətin həmin eytiqadlardan uzaq olmasına səsləmək, çağırmaq və bəyan etməkdir. Bəllidir ki, məsələn, uca Allah və Peyğəmbər sallallahu aleyhi və səlləm həm Quran-ı Kərimdə, həmçinin hədislərdə bizə keçmiş ümmətlərdən və ümumiyyətlə peyğəmbərlərin həyatından müəyyən xəbərləri bizə bəyan etmişdir. Və bəyan olunan bu xəbərlər ki, bu ayələr və hədislər ki var, hansı ki orada keçmiş qövmlərdən bəyan olunmuşdur, bunların çoxu həmin qövmlərin azmasını sapıq eytiqadlara eytiqad etməsini bəyan edən qıssalardır ki, bunlar mərufdur, yəni Quran-ı Kərimdə olan bir çox qövmlərdən bəhs edən həmin qıssalar ki vardır, onların çoxu həmin qövmlərin Allahın dinindən azması və sapıq
yanlış, zəlalət eytiqadlara eytiqad edərək ya günahlara dalması, günahlara qərq olması, ya da Allah'ın dinindən azıb Allaha şərik qoşması, küfür etməsi və s. yolun tutmasıdır ki, bunların da bəyan olunmasından məqsəd, hədəf ki, Quranda və hədislərdə bəyan olunmuşdur, İslam ümmətinin həmin eytiqadlardan, həmin yollardan çəkinməsinə nail olmaqdır. Amma İslam ümmətinin arasında düşən firqələşmə, yəni təfriqənin, məhzəblərə bölünmənin əsas səbəblərindən birincisi ümmətin bir hissəsinin, yəni kitab və sünnətə qayıtmamasıdır. Yəni bəllidir ki Quran-ı Kərim bizə ixtilaf edildiyi zaman, ixtilafa düşdüyü zaman ümmət məhz kitab və sünnətə, yəni Quran və sünnətə tabe olmağı əmr etmişdir. Lakin ixtilaf olduğu zaman ümmətin kitab və sünnətə deyil, yanlış istiqamətlərə dönməsi məhz ixtilafın və təfriqənin, firqələrə bölünmənin, məzhəbçiliyin, təriqətlərin yaranmasının əsas səbəblərindən biridir. Bəllidir ki, sağlam səhih əqidənin haqq məsdəri, mənbəsi Quran və sünnədir və bu iki mənbəni də Quran və sünnəni sahabələrin və sələfi salihin başa düşdüyü kimi götürmək vacibdir və bu yoldan sapıldığı zaman, bu yola deyil, başqa yollara uyulduğu zaman, tabe olunduğu zaman artıq şübhəsiz ki, azmamaq mümkün deyil və mütləq artıq haqq yoldan azılacaqdır və zəlalət də gələcəkdir. Bu səbəbdən, yəni haqq üzrə olmaq Quran və sünnətə tabe olmaqdır. Necə ki, bunu Quran əmr etmişdir. Allah və Rəsulu əmr etmişdir. Necə ki, məsələn, Quran-ı Kərimdə Uca Allah demişdir ki, Və ənə həzə sirat-ı müstəqimə fəttəbiyuhu və la təttəbiyu s-subulə fətəfərraqa bikum ən səbili zəlikum və səkum bihi ləalləkum təttəqun. Uca Allah demişdir ki, bu mənim doğru yolumdur. Onu tutub gedin. Başqa yollara uymayın. Çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Əl-Ənam surəsi 153-cü ayə. Bax, bu ayada Uca Allah, yəni ümmətə sırat-əl-müstəqim doğru yolu tutmağı və ona tabi olmağı əmr etmişdir və onun yolundan, Allahın yolundan ayıran başqa yollara tabi olmaqdan çəkindirmişdir ki, çünki həmin yollar insanları, ümməti Allahın yolundan uzaqlaşdırar və şeytanın yoluna yönəldər. Və Uca Allah deyir ki, sonda, ayənin sonunda nə deyir? Deyir ki, mən sizə yəni bunu vəsiyyət edirəm ki, tövsiyə edirəm ki, ola bilsin ki, Allahdan qorxub təqva əhli olasınız. Uca Allah istəyir ki, bütün ümmət doğru yola tabi olsun və yollardan çəkinsin, təfriqəçilikdən çəkinsin ki, həqiqətən Allahın yolunda olduqları bəlli olsun, düzgün olsun, səhih olsun. Başqa bir ayədə isə Uca Allah demişdir ki, Və mə ənzəlnə aleykəl kitabə illə li tubeyyənə ləhumun ləzi ixtələfu fiyh və hudən və rəhmətən li qəvmin yü'minun. Uca Allah demişdir ki,
Biz kitabı, yani Kur'an'ı sana yalnız ona göre nazil ettik ki, onlara ihtilafda oldukları şeyleri beyan edesen ve bu mümin adamlar için doğru yol göstericisi ve merhamet olsun. Bu ayette de En-Nahl suresi 64. ayedir. Bu ayette de Uca Allah, yani Kur'an-ı Kerim'i ne için nazil ettiğini Peygamber sallallahu aleyhi ve selleme beyan edir ki, yani o meselelerde ki onlar ihtilafdadırlar, ona göre Kur'an'ı nazil etmişik ki onlara beyan edesen ve bu müminler için doğru yol ve hidayet yolu yolunun göstericisidir. Bu ayelerden de görüldüğü kimi, yani ümmetin tefriqeye düşmesinin sebeplerinden kitab ve sünnetten uzak düşmek ve başka istiqamete yönelmek artık tefriqenin, firqeçiliğin, mezhepçiliğin ve hemsinin zelaletin ve sapık etiqadların yayılmasının esas sebeplerindendir. Ve bundan çekinmek için, bu zelaletlerden, bu sapık etiqadlardan çekinmek için bu ayelerde beyan olunanlara tabi olmak ve onlara uymak gerekir ki, bu da ondan ibarettir ki, yani Kur'an ve sünnete kayıtmak ve onlara tabi olmak. Ümmetin tefriqeye düşmesinin, firqeçiliğin, mezhepçiliğin sebeplerinden ikincisi, kitabın bir hissəsinə tabi olub dinin bəzisini götürmək və bəzisini tərk etməkdir. Yəni dini əhkamların bəzilərini götürüb bəzilərini tərk etməkdir ki, bu da təfriqəyə, firqəçiliyə, məzhəbçiliyə düşməyin, ixtilafa düşməyin əsas səbəblərindən biridir. Uca Allah demişdir ki, وَمِنَ الَّذِينَ قَالُوا اِنَّا النَّصَارَى اَخَذْنَا مِيثَاقَهُمْ فَنَسُوا حَظًّا مِمَّا ذُكِّرُوا بِهِ فَأَغْرَيْنَا بَيْنَهُمُ الْعَدَاوَةَ وَالْبَغْضَاءَ اِلَى يَوْمِ الْقِيَامَةِ Uca Allah demiştir ki, biz haçperestik deyenlerle de ehd bağlamıştık. Onlar da özlerine öğretilenin bir hissesini unuttular. Buna göre de onların arasına kıyamet gününe kadar edavet ve kin saldık. Allah onlara ne ettikleri barada haber verecektir. El-Meyde suresi 14. ayet. Ve bu ayede görüldüğü kimi, Uca Allah dinin bazılarını götürüp, bazı ehkamlarını götürüp, bazılarını reddedenleri kınayır, mezemmet edir. Necə ki, məsələn, İslamda olan ilk yaranan firqələr də məhz bu məsələdən, bu qaydadan, qaydaya uyaraq, yəni dinin bəzi əhkamlarını götürüb, bəzilərini tərk etdilər. Məsələn, misal olaraq, məsələn, xavariciləri göstərmək olar ki, məsələn, onlar vəid barədə, vəd və vəid barədə olan dəlilləri götürdülər. Yəni şiddətli dəlilləri götürdülər, lakin şəfaət və ya rəhmət dəlillərini tərk etdilər. Və yaxud məsələn şiələr, hansı ki əlinin fəzilətini önə sürdülər, önə çəkdilər və lakin Əbu Bəkir, Ömər və Osman radiyallahu anhumun fəzilətlərini inkar etdilər və ya məsələn Əhl-i Beytin fəzilətini önə çəkdilər. Lakin sahabelerin fəzilətlərini inkar etdilər və bu səbəbdən də zəlalətə düşdülər. Həmçinin obrisi firqələr də, yəni biz, mən uzatmaq istəmirəm bu siyahını, həmçinin İslamda olan obrisi firqələr də məhz bu səbəbdən ki, dinin bəzi əhkamlarını götürüb, bəzilərini tərk etmək artıq zəlalətə, təfriqəçiliyə,
məzhəbçiliyə aparan bir yoldur. Bu səbəbdən dini əhkamları hər hansı bir məsələdə götürərkən onların arasını cəm etmək, yəni bütün dəlilləri yığmaq və onların üzərində hökm etmək vacibdir və onların üzərində eytiqad etmək, əqidəni qurmaq vacibdir. Lakin dəlillərin bir hissəsini götürüb, bəzilərini götürüb, bəzilərini tərk etmək isə artıq zəlalətə aparan bir yoldur ki, bu da bəllidir. Dində təfriqəyə düşməyin əsas səbəblərindən üçüncüsü İslamın düşmənlərinin məkirli planları və İslam əleyhinə, müsəlmanlar əleyhinə müsəlmanları parçalamaq üçün qurduqları müəyyən oyunlar və tələlər və hilələrdir. Ki, bu da müsəlmanların arasında, ümmətin arasında təfriqəçiliyin düşməsinin, təfriqəçiliyi, firqəçiliyi, məzhəbçiliyin düşməsinin əsas səbəblərindəndir. Uca Allah bu barədə demişdir ki, Vələn tarda ənkəl yəhudu vələn nəsara hətta tətdəbiyə millətəhum Qul innə hudallahi huvəl hudə vələyin ittəbətə əhvəəxum əhvəəxum bədəlləzi cəəkə minəl ilmi mələkə minəllahi min vəliyyum vələ nəsir. Uca Allah demişdir ki, sən onların dininə tabi olmayınca nə yahudilər, nə də xaçpərəslər səndən razı qalmayacaqlar. De, yalnız Allahın yolu, haqq yolu doğru yoldur. Əgər sənə gələn elmdən sonra onların istəklərinə uysan, səni Allahdan nə bir qoruyan, nə də bir xilas edən olar. Əl-Bəqara surəsi 120-ci ayə. Uca Allah başqa bir ayədə buyurur ki, Yə əyyuhəl-ləzinə əmənu, in tutiyu-ləzinə kəfəru, yaruddukum alə əqabikum, fətənqalibu xasirin. Uca Allah demişdir ki, ey iman gətirənlər, əgər kafirlərə itaət etsəniz, onlar sizi geriyə qaytarar və siz də ziyana uğramış halda geriyə qayıdarsınız. Ali İmran surəsi 149-cu ayə. Bu ayələrdən görüldüyü kimi, İslamın düşmənləri gecə və gündüz Allahın nurunu söndürmək üçün müsəlmanlara zərbə vurmaq üçün çalışırlar. Ancaq uca Allah həm Peyğəmbəri Muhammed sallallahu aleyhi ve selləmə, həm də ümmətə onların yoluna, yəni kafirlərin yoluna uymamağı və onların hiləsinə, onların yoluna tabi olmamağı əmr edir və əks halda ümmətin zəlalətə düşəcəyini açıq aydın, qəti, möhkəm dəlil ilə bəyan edir. Bu da onu göstərir ki, şübhəsiz ki, müasir dönəmdə bəzi sapıq firqələr İslamın düşmənləri tərəfindən dəstəklənir, istər maliyyə cəhətdən və ya mənəvi cəhətdən onlar dəstəklənir və əsl müsəlmanların və ya səhih İslamın, səhih müsəlmanların üzərinə yönəldirir və İslam ümməti arasında düşmənçilik toxumu səpilir və düşmənçilik fəaliyyəti göstərilir ki, ümmətin də şübhəsiz ki, bunlara uymaması və bunlardan xəbərdar olması və bunlardan çəkinməsi gərəkir. Təfriqəçiliyin səbəblərindən dördüncüsü, cahilliyin intişar etməsi, cahilliyin yayılması və elmin azalması və ya alimlərin azalmasıdır. Bəllidir ki, uca Allah elmə çağırır, yəni elmli olmağa, elmi artırmağa səsləyir və
Elme dində ümumiyyətlə böyük dəyər verilir, həmçinin alimlərin məqamı dində yüksəkdir. Və bu səbəbdən alimlərin və gedməsi və ya azalması və elmin azalması şübhəsiz ki, o elmin yerini cahilliklə, yəni elmsizliklə doldurur ki, həmin elmsizliyin də doğuracağı əsas fəsadlardan biri məhz təfriqəçiliyin, bölücülüyün və məzhəbçiliyin yayılmasıdır. Uca Allah demişdir ki, Ya eyyuhəlləzina əmənu, izə qilə ləkum, təfəssəhu fil məcəlisi, fəfsəhu, yəfsəhilləhu ləkum və izə qilə inşuzu, fənşuzu, يَرْفَعِ اللَّهُ الَّذِينَ آمَنُوا مِنْكُمْ وَالَّذِينَ أُوتُوا الْعِلْمَ دَرَجَاتٍ وَاللَّهُ بِمَا تَعْمَلُونَ خَبِيرٌ Uca Allah demişdir ki, Ey iman gətirənlər, sizə məclislərdə yer verin deyildikdə, yer verin ki, Allah da sizə geniş yer versin. Ha belə, sizə qalxın deyildikdə, qalxın ki, Allah da sizdən iman gətirənlərin və özlərinə elm verilmiş kimsələrin dərəcələrini ucaltsın, Allah nə etdiklərinizdən xəbərdardır. Əl-Mücadilə surəsi 11-ci ayə. Ümumiyyətlə, bu barədə ayələr çoxdur ki, uca Allah elm tələb etməyə çağırır və həmçinin cahillikdən ümməti uzaqlaşdırır. Lakin biz uzunçuluğa yol verməmək üçün bu, yalnız bu ayənin qeyd olunması ilə kifayətlənirəm. Allahın izni ilə. Həmçinin qiyamətə yaxın cahilliyin zuhur edəcəyi, yayılacağı və elmin qaldırılacağı barədə Peyğəmbər sallallahu əleyhi və səlləmdən hədislər varid olmuşdur ki, bunları ümumiyyətlə bunun özü qiyamətin kiçik əlamətlərindən sayılır. Necə ki, İmam Əl-Buxari və Müslimin Abdullah ibn Məsud və Əbu Musa Əşaridən Allah hər ikisindən razı olsun rəvayət etdiyi hədisdə deyilir ki, İnnə beynə yədəyə sa'a li əyyəmən yənzülü fihəl cəhil və yurfəu fihəl ilim və yüksəru fihəl hərəc vəl-hərəc əl-qatıl. Abdullah bin Məsud və Əbu Musa Əşaridən rəvayət edilmiş hədistə demişlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, şübhəsiz ki, qarşıda qiyamət vardır və yəni qiyamətdə elə günlər olacaq ki, ona qədər qiyamətə qədər elə günlər olacaq ki, cahillik nazil olacaqdır və elm qaldırılacaqdır və çoxlu hərc, yəni hərc mərclik çoxalacaqdır və hərc də dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu qətildir, qətillərdir, yəni çoxlu sayda qətilin olmasıdır. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 7063 sayılı rəvayətdə, İmam Müslim Səhih kitabında 2672 sayılı rəvayətdə rəvayət etmişlər. Başqa bir hədisdə isə, hansı ki Ənəs ibn Malik rəvayət etmişdir, hədisdə deyilir ki, İnnə min əşrəti səati ən yurfəəl ilmu və yəsbutəl cəhlu və yuşrəbəl xamru və yazxara zinə. Ənəs ibn Malikdən Allah ondan razı olsun rəvayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, şübhəsiz ki, qiyamətin əlamətlərindəndir elmin qaldırılması və cahilliyin sabit olması, yəni yayılması, həmsinin içkilərin içilməsi, içkinin içilməsi və zinanın zuhur etməsi, zinakarlığın yayılması da
Bunlar hamısı yəni qiyamətin əlamətlərindəndir. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 80 sayılı rəvayətdə və İmam Müslim Səhih kitabında 2671 sayılı rəvayətdə rəvayət etmişlər. Həmçinin təfriqəyə, firqələşməyə düşməyin səbəblərindən 5-cisi hansısa bir rəy sahibinin sözünün Peyğəmbər sallallahu Allahın və Peyğəmbər sallallahu əleyhi və səlləmin sözündən önə çəkilməsi. Yəni hansısa bir alimin sözünü Allahın sözündən və ya Peyğəmbərin sözündən öndə tutmaq və alimin sözünə tabi olub Allahın və Rəsulunun dediklərini tərk etmək, ixtilafın, təfriqəçiliyin və məzhəbçiliyin səbəblərindəndir. Təbii ki, hər bir müsəlmana vacibdir ki, Allah və Rəsulunun dediklərinə, əmirlərinə tabi olsun. Bunun dəlilləri bəllidir, Quran və sünnə ilə sabitdir. Hər bir müsəlmanın üzərinə fərzdir, vacibdir. Lakin bunu bu məsələdə yanlış yola yönəlmək şübhəsiz ki, ardıcan təfriqəçiliyi, məzhəbçiliyi gətirir ki, yəni hansısa bir alim kim olur olsun, məqamı nə qədər yüksək olur olsun, onun dediyinə tabi olub Allah və Rəsulunun dediyini tərk etmək şübhəsiz ki, dində qadağan olan, məzəmmət edilən mövqeydəndir. Uca Allah demişdir ki: Ya eyyuhellezina amanu la tar Ya eyyuhellezina amanu la tuqaddimu bayna yadayillahi ve rasulihi ve taqullah innallaha semiul alim. Uca Allah demişdir ki: Ey iman gətirənlər, heç bir şeydə Allahı və onun elçisini qabaqlamayın. Allahdan qorxun. Həqiqətən Allah eşidəndir, biləndir. Əl-Hücurat surəsi 1-ci ayə. Bu səbəbdən İslam ümməti müsəlmanlar Allah və Rəsulunun dediyinə tabi olmalıdırlar və Allah və Rəsulunun sözündən önə kimin sərəyini keçirtməməlidirlər. Həmin alimin məqamı nə dərəcədə yüksək olur olsun, Allah və Rəsulunun dediyi mütləq olaraq haqdır və öndə tutulmalıdır və tabi edilməlidir və hər bir müsəlman Allah və Rəsulunun dediyinə tabi olmalıdır. Ümmətin arasında təfriqənin, məzhəbçiliyin yaranmasının səbəblərindən 6-cısı dini məsələlərdə ixtilaf etmək, mübahisə etmək və fasid təvil etmək, təvil yəni yozum etmək ki, bu da təfriqəlin, məzhəbçiliyin yaranmasının səbəblərindəndir. Bəllidir ki, Uca Allah və Rəsulu dini məsələlərdə mübahisə etməyi, ixtilaf etməyi qadağan etmişdir. Necə ki, Həzrət Ayşənin rəvayət etdiyi hədisdə deyilir ki, Ən Ayşə radiyallahu anhə qalət, Tələ Rasulullah sallallahu aleyhi ve sellem həzihil ayə, Huvəlləzi ənzəl aleykum kitəbə minhu ayətun muhkəmətun hünnə ummul kitəbi və uxaru mütəşəbihət. فَأَمَّا الَّذِينَ فِي قُلُوبِهِمْ زَيْغٌ فَيَتَّبِيُونَ مَا تَشَابَهَ مِنْهُ ابْتِغَاءَ الْفِتْنَةِ وَابْتِغَاءَ تَأْوِيلِهِ وَمَا يَعْلَمُ تَأْوِيلَهُ إِلَّا اللَّهُ وَالرَّاسِخُونَ فِي الْعِلْمِ يَقُولُونَ آمَنَّا بِهِ كُلٌّ مِنْ عِنْدِ رَبِّنَا وَمَا يَذَّكَّرُ إِلَّا أُولُو الْأَلْبَابِ. قال رسول الله صلى الله عليه وسلم فإذا رأيتم الذين يتبعون ما تشابه منه فأولئك الذين سمى الله فاحذروهم. Hazreti Ayşe'nin Allah ondan razı olsun rivayet ettiği hadiste deyilir ki Peygamber sallallahu aleyhi ve sellem bu ayeti okudu. Kitabı sana nazil eden odur.
O kitabın bir qismi mənası aydın ayələrdir ki, bunlar da kitabın anasıdır. Digərləri isə mənası aydın olmayan ayələrdir. Qəlblərində əyrilik olanlar fitnə fəsad törətmək və istədikləri kimi yozmaq məqsədi ilə mənası aydın olmayanın ardınca düşərlər. Onun yozumunu isə Allahdan başqa heç kəs bilməz. Elmdə qüvvətli olanlar isə deyərlər, biz onlara iman gətirdik, hamısı bizim Rəbbimizdəndir. Bunu isə ancaq ağıl sahibləri dərk edərlər. Ayəsini oxudu və bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, əgər mütəşabih olanlara tabi olanları görsəniz, bilin ki, uca Allahın onlardan çəkindirdiyi kəslər məhz onlardır. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 4547 sayılı rəvayətdə və İmam Müslim Səhih kitabında 2665 sayılı rəvayətdə rəvayət etmişlər. Görüldüyü kimi bu hədisdə və həmçinin hədisdə qeyd olunan ayədə də uca Allahın və Rəsulunun Peyğəmbərinin dediklərinə tabi olmaq və dində ixtilaf etməkdən və ya mübahisə etməkdən təvil fasid olan, qeyri-səhi olan təvil etməkdən yozmaqdan çəkindirmişdir. Həmçinin başqa bir ayədə uca Allah dini mövzularda mübahisə etməyi və ya Allah haqqında elmsiz danışmağı məzəmmət edir və bunu edən kəsin şeytanın yoluna tabi olacağını bəyan edir. Uca Allah demişdir ki, وَمِنَ النَّاسِ مَنْ يُجَادِلُ فِي اللَّهِ بِغَيْرِ اِلْمٍ وَيَتَّبِيُوا كُلُّ شَيْطَانٍ مَرِيدٍ Uca Allah demişdir ki, insanlardan elələri də var ki, heç nə bilmədiyi halda Allah haqqında mübahisə edir və hər bir asi olmuş şeytana itaət edir. Əl-Həcc surəsi 3-cü ayə. Görüldüyü kimi, bütün bu ayələrdə Uca Allah dini məsələlərdə mübahisə etmək, münaqişə etməyi və həmçinin qeyri-sağlam yozum etməyi qadağan etmişdir və müsəlmanları bu yoldan çəkindirmişdir. Həmçinin ümmət arasında təfriqəyə düşməyin səbəblərindən 7-ci dini məsələlərdə qulub etmək, yəni şişirtmə etmək, təfriqəçiliyin, bölünmənin, məzhəbçiliyin yaranmasının əsas səbəblərindən biridir. Bəllidir ki, uca Allah ümməti orta yol tutmağa, orta mövqeydə olmağa çağırmışdır. Məsələn, Əl-Bəqara surəsi 143-cü ayədə uca Allah demişdir ki, Və kədəlikə cəalnəkum ümmətən vasata, Əl-Ayə, uca Allah demişdir ki, həmsinin biz sizi orta ümmət etdik. Həmsinin bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləmdən hədislər gəlmişdir. Necə ki, məsələn, Abdullah ibn Abbasdan rəvayət edilmiş hədisdə deyilir ki, İyyəkum vəl-ğuluf, ğuluf fiddin, fə innəhu əhləkə mən kənə qəbləkum, Əl-ğuluvu fiddin. Abdullah ibn Abbasdan rəvayət edilmiş hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, sizi dində şişirtmə etməkdən çəkindirirəm. Şübhəsiz ki, sizdən əvvəlkiləri dində şişirtmə etməkləri həlak etdi. Bu hədisi İmam Ən-Nəsai Sünən kitabında 5-ci cild 278-ci səhifədə, həmçinin İmam İbn Məcə Sünən kitabında 3029 sayılı
hadiste rivayet etmişler. Şeyh Albani rahimahullah Sahih Sünen Nesai ve Sahih Süneni İbn-i Mace kitablarında bu hadisi, bu rivayeti sahihdir demiştir. Ümumiyyətlə bu barədə dəlillər çoxdur. Bu səbəbdən uzunçuluğa yol verməmək üçün mən yalnız bir ayə və bir hədisi qeyd etməklə kifayətlənirəm. Həmçinin ümmətin arasında təfriqə, firqəçiliyin düşməsinin, yaranmasının səbəblərindən 8-cisi məzhəb və ya tayfa təəssübkeşliyi və ya hansısa bir nəfərin mütləq olaraq təqlid edilməsi və Allahın və Rəsulunun sözündən üstün tutulması təfriqəçiliyin əsas səbəblərindən biridir. Uca Allah bu cür mövqeyini məzəmmət edərək, pisləyərək demişdir ki, Quran-ı Kərimdə İttəxəzu əhbərahum və ruhbanahum ərbəbən min dunillahi vəl Məsihə İs, Məsihə İbnə Məryəmə və mə umiru illə li yəbudu iləhən vahidə la iləhə illə huvə subxanahu əmmə yüşrikun. Uca Allah demişdir ki, onlar Allahı qoyub baş keşişlərini və rahiblərini bir də Məryəm oğlu İsanı tanrılar qəbul etdilər. Halbuki onlara ancaq tək olan ilaha ibadət etmək əmr olunmuşdu. Ondan başqa tanrı yoxdur və bunların şərik qoşduqları şeylərdən də uzaqdır. Ət-Tövbə surəsi 31-ci ayə. Görüldüyü kimi Uca Allah bu ayədə Allahı tərk edib rahibləri və keşişləri özlərinə ilah götürənlər və həmçinin Məsih İsa Məsihi, yəni tabe olub Allahı tərk edib onun rəyinə tabe olanları və ona ilah edənləri məzəmmət etmişdir ki, bu yol sapıq bir yoldur və zəlalət yoldur ki, hər hansı bir məzhəbin və ya tayfanın təəssübkeşliyini çəkmək və ya hər hansı bir alimin və ya peyğəmbərin təqlid etmək, təbii ki, Muhammed sallallahu aleyhi ve sellemdən başqa peyğəmbərin zəlalət yoludur və ya Allah və Rəsulunun sözündən önə hansısa bir alimin rəyini keçirmək, qoymaq şübhəsiz ki, zəlalət və sapıq bir mövqeydir. Həmçinin ümmətin təfriqəyə düşməsinin səbəblərindən 9-cusu başçılıq, padşahlıq, səltənət uğrunda ixtilaf etmək və ya başçı olmağı sevmək və ya başçıya qarşı çıxmaq, zühur etmək və s. ixtilafın əsas səbəblərindəndir. Uca Allah demişdir ki, İnnəd dinə indəllahil İsləm və məxtələfəlləzinə utul kitabə illə min bədi mə cəəkumul ilmu bəğyən beynəkum və mən yəkfur bi əyətilləhi fə innəllaha səriyyül hisəb. Uca Allah demişdir ki, həqiqətən Allah yanında, Allahın nəzdində qəbul olunan din İslamdır. Kitab verilənlər ancaq özlərinə elm gəldikdən sonra aralarındakı zülm və həsəd üzündən ixtilafa düşdülər. Kim Allahın ayələrini inkar edərsə, bilsin ki, Allah tez haqq hesab çəkəndir. Ali İmran surəsi 19-cu ayə. Bu ayədən də görüldüyü kimi, yəni əhli kitab, hansılar ki onlara elm verilmişdi, onlar başçılıq, səltənət üstündə ixtilaf etdilər və ya başçı olmaq
istediler, belə bir isteğe düştüler ki, bu da onların arasında təfriqənin, bölücülüyün yaranmasının səbəblərindəndir. Həmçinin təfriqəyə düşməyin səbəblərindən 10-cusu kafirlərə bənzəmək və onların sünnətlərinə, onların yollarına tabi olmaq təfriqəçiliyin, bölünməçiliyin əsas səbəblərindəndir. Bəllidir ki, Uca Allah kafirlərə bənzəməyi hər hansı bir surətdə olur olsun qadağan etmişdir və bu qadağa mütləqdir, qətidir. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem hədis-i şərifdə kafirlərin yoluna tabi olmağı qiyamətin əlaməti olaraq vəsf etmişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, لا تقوم الساعة حتى تأخذ أمتي بأخذ القرون قبلها شبرا شبرا وزراعا زراع بزراعين فقيل يا رسول الله كفارس والروم فقال ومن الناس إلا أولئك Peygamber sallallahu aleyhi ve sellem hadiste demiştir ki ümmetin keçmiş qövmlərdə, keçmiş əsrlərdə olanların ardıca qarış-qarış və dirsək-dirsək onların ardıca getməyənə qədər qiyamət qopmaz. Deyildi ki, bəs ey Allahın Rəsulu, Farslar və Rumlar kimimi? Bunun üzərinə Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bəs onlardan başqa insanlardan kim var ki? Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 7319 saylı rəvayətdə rəvayət etmişdir. Həmçinin təfriqəyə düşməyin səbəblərindən 11-cisi həvalara tabi olmaq, yəni istəklərə, müəyyən şəxslərin öz istəklərinə tabi olması, şəriəti qoyub, Allah və Rəsulunun dediyini kənara qoyub, öz istəklərinə tabi olması ümmətin təfriqəyə düşməsinin əsas səbəblərindəndir. Uca Allah Davud əleyhissalama qeyd edərkən demişdir ki, Yə Davudu, innə cəalnəkə xəlifətən fil ardı, fəhkum beynən nəsi bil haqqı, və lə təttəbil həvə, فيدللك عن سبيل الله ان الذين يدلون عن سبيل الله لهم عذاب شديد بما نسوا يوم الحساب Uca Allah demişdir ki ey Davud biz səni yer üzündə xəlifə təyin etdik elə isə insanlar arasında ədalətlə hökm ver nəfsin istəyinə uyma yoxsa o səni Allahın yolundan azdırar. Həqiqətən Allahın yolundan azanları qiyamət gününü, hesab gününü unutduqları üçün şiddətli bir əzab gözləyir. Sad surəsi 26-cı ayə. Görüldüyü kimi bu ayədə Uca Allah Davud əleyhissalamı həvalara, istəklərə, nəfsə uymağı və bu yoldan çəkinməyi qadağan edir. Və müsəlmanların da arasında təfriqənin düşməsinin səbəblərindən biri bəzi insanların öz istəklərinə, nəfslərinə, həvalarına uymasıdır ki, bu da ümmət arasında bölücülüyün və təfriqənin yaranmasına, yayılmasına səbəb olmuşdur. Beləliklə, xülasə olaraq bu dərsimizdə biz firqələr barədə olan elmin müqəddiməsini götürdük və bu barədə olan, yəni bu elmin öyrənilməsinin əhəmiyyəti, məqsədləri, həmçinin ümmət arasında bölünmənin, təfriqəçiliyin, məzhəbçiliyin yaranmasının əsas səbəblərini götürdük və sonda Uca Rabbimiz Allaha həmd-i sana edirəm,
ve Peygamberimiz Muhammed sallallahu aleyhi ve selleme, onun ehli beytine, bütün sahabelerine ve kıyamete kadar onların yoluna tabi olanların üzerine Allah'ın salavatı ve selamı olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.